Salam hər kəsə. Bugün biz Dövlət İmtihan Mərkəzinin 5-ci sinif test kitabından, 1-ci yarımın üzrə yekunlaşdırıcı test tapşırıqlarından A variantını işləyəcəyik. Başlayaq 1 nömrəli testdən. Testin şərtində deyilir ki, 38.050 ədədində neçə yüzlük vardır? 38.050 ədədində neçə yüzlük vardır? Bilirik ki, 100-ün tərkibində 2-dən 0 vardır. Bizdən yüzlük soruşduğunda 38.050 ədədindən sondan 2 rəqəmi silsək, qalır bizə 380. Və yaxud da başqa bir üsullarını tapmaq olar. 38.050 ədədini 100-ə bölürük. 380 çərçivəsini 100 3 dəfə, 380 3 vur 100 olur 300, 380 çərçivəsini 300 olur 80. 5-i düşürdürük. 805-in içərisində 108 dəfə olur 805. 0-ı da düşürdürük. 50-in içərisində də 100 olmadığında bura bir 0 veririk. Yəni, buradan da görünür ki, 380 yüzlük vardır. Doğru variant D variant. İkinci testə baxaq. Deyilir ki, 2x və 4y-in cəmi ilə 7a və b-nin fərqinin hasili ifadəsini göstərin. 2x, 1-4y ilə 7a çıxılsın, b-nin, yəni bu cəm ilə bu fərqin hasilini göstərin deyil. Onda mötəzə yazsaq, olur 2x, 1-4y vurulsun, 7a çıxılsın, b. Doğru variant C variant olur. Üçüncü testə baxaq. Deyilir ki, iki ədədin cəmi ikinci ədəddən 236 vahid böyükdür. Birinci ədədi tapın. Bu ədədən məlum olmadığından, yəni naməlum olduğundan, birinci ədədi X götürək, ikinci ədədi Y götürək. Və deyilir ki, bu ədədlərin cəmi ikincidən 236 vahid böyükdür. 236 vahid böyükdür nə deməkdir? Onun üzərinə 236 ədədin gəlirik. Olur, 236. Toplanan cəmdir. Burada x-i tapmağımız tələb olunduğundan, x-ə məcul ədəd kimi baxsaq və buradan x-i tapsaq, y bilus 236-dan y-i çıxsaq, məlum olur ki, buradan bu ifadədən y-i çıxsaq, qalır burada x bərabərdir 236. Birinci ədədimiz hansı oldu? 236 A variantı. Keçək 4 nömrəli testdə. Burada bizə verilib ki, n plus n 125 olarsa, 8n plus 8n-i tapın. Bunun üçün biz ilk öncə vurma əməlinin bir xassəsini yadımıza salmalıyıq. Bu hansı xassədir? Paylanma xassəsi. Paylanma. Nə görədi bu xassə? A vurulsun B üstə gəl C bərabərdir. A B üstə gəl A C. Yəni, bunun da açılışı necədir? Bunu biz bu formada yaza bilərik. A, B üstə gəl A, C bərabərdir. A vurulsun, B üstə gəl C. Eyni qayda ilə 8M plus 8N bərabərdir. 8 vurulsun, M plus N olur. Buradan da M plus N nəyə bərabərdir? 125-ə. 8 vurulsun, 125 olur buradan vursaq. Bərabər olur buradan 1000-ə. Hansı variant olur bizdə doğru variant? A variantı. Növbəti testə keçək. 5 nömrəli testdir. Deyilir ki, Y8 nöqtəsi ədədi şüaların hansında düzgün qeyd edilmişdir? Bunu biz bilmək üçün ədəd oxu çəkməliyik.
Ədəd oxu bilir ki, sayma və hesab olma üçün istifadə olunan bir alətdir. Hər bir ədəd oxunda hər bir santimetre bir vahid uyğun gəlir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Demək, bu nöqtə 8 olur. Bu nöqtəni adlandırsaq, Y nöqtəsi olur. Yəni, Y 8 nöqtəsi bu formada təsvir olunur. Hansı variant doğru olur bilsə, D variantı. 6 nömrəli testdə deyilir ki, birinci vurğu 100 dəfə, ikinci vurğu 20 dəfə artırsaq, hasil necə dəyişər? Vurma mənəcəkdir. A vurulsun B bərabərdir C. Deyir ki, birinci vurğu 100 dəfə artırsaq, olur burada 100 A. İkinci vurğu da 20 dəfə artırsaq, olur 21. Hasil nə qədər dəyişər, necə dəyişər? Əlbəttə ki, hasillər, yəni 100 və 20-nin hasili qədər dəyişməlidir, artmalıdır. Onda olur 100 vurulsun 20, olur 2000. Yəni 2000 dəfə artar. Onlar burada 2000 ise, bu da 2000 dəfə artması deməkdir. D variantı olur. Növbəti testə baxaq. 7 nömrəli. Deyilir ki, hansı ifadə iştirəklənmiş sahələrin birləşməsini göstərir? Həmən bu ifadəni təsvir edək. Burada verilib bir A çoxluğu. Burada da verilib bir B çoxluğu. Və hansı ifadələrdir? İştirəklənmiş sahələr hansılardır? Bura və bura. Bu çoxluqdakı C çoxluğudur. Bu sahə iştirəklənmiş sahə B və C çoxluğunun kəsişməsidir. Yəni ortaq sahəsidir. Bu iştirəklənmiş sahə isə A və C çoxluqlarının kəsişməsidir. Hər iki çoxluğun ortaq sahəsidir. Onu da biz yaza bilərik ki, B kəsişir C, birləşir A'nın C ilə kəsişməsiylə. Niyə görə birləşir? Çünki B'nin C ile kesişmesinin A'nın C ile kesişmesi ile ortak bir noktası, yani ortak bir çoxluğu yoktur. Kesişmeler. Ona göre birleşmenin götürülür. Olur hansı variant? A variant. 8. testi deyilir ki, böleni 4 defa artırdılar. Qismətin 4 defa artması için bölünəni necə dəyişmək lazımdır? Bölmə mənəcəyidir. A bölünsün B bərabərdir C. Bölünən, bölən, qismət. Deyilir ki, burada böləni 4 dəfə artırdılar. Və qismət də 4 dəfə artarsa, bölünəni necə dəyişmək lazımdır? Yəni, buradan biz nəyi tapmalıyıq? Bölünəni. Məşhur bölünəni tapmaq üçün qisməti böləni vurmaq lazımdır. Onda A bərabərdir 4B vurulsun 4C olur. Buradan da A bərabərdir 16 B vurulsun C. Yəni böləni 16 dəfə artırmaq lazımdır. Bunu yoxlaya bilərik. Olsun 16A bölünsün 4B. 16 bölünsün 4 nə qədər edir? Edir 4. Alınır 4C. Bunu biz məsələn ədədlər üzərində də yoxlaya bilərik. Yəni o qədər çətin deyil. Cavab variantı hansı olur? C variantı olur. 9 nömrəli testdə bizə verilmişdir A çoxluğu. Elementləri hansılardır? 1, 2, 4, 6. 1, 2, 4, 6. B çoxluğunun elementləri hansılardır? 1, 3, 7. 1, 3, 7. C çoxluğunun elementləri 5, 7, 9, 11. 5, 7, 9, 11.
Və digər çoxlu elementlər hansılar olur? 2, 3, 4, 6, 8. Deyilir ki, bu çoxluqlardan hansılarının kəsişməsindən cüt ədədlər çoxluğu alınır? Bunu bir-bir yoxlayaq. Məsələn, A ve B çoxluğunun kəsişməsindən cüt ədədlər alınır mı? Kəsişmə nə idi? İki çoxluğun kəsişməsi onların ortak elementlərindən düzəldilmiş çoxluğu idi. Ortak elementlər hansılardır? Əlbəttə ki, 1. 1 də cüt ədəd deyildir. Deməli, A ve B'nin kəsişməsi deyil. A ile C'ni yoxlayaq. Ortak elementler hansılardır? Ümumiyyətlə ortak elementler yoxdur. Onu da burada deyil. A ve D çoxluqların kəsişməsinə baxaq. Ortak elementler hansılar olur? 2, 4 ve 6. Bunu yazaq. A kəsişir, D bərabərdir. 2, 4, 6. Və bundan da məlumdur ki, cüt ədədlərdir. Cüt ədədlər də yadımızda sala ikiyə bölünür. Bu qayda ilə yadımızda sala bilərik. Ümumi halda 2N kimi ifadə olunur. Hansı variant doğru oldu? A və D-nin kəsişməsi B variantı. Yəni digər variantları yoxlamağa ehtiyac yoxdur. Növbəti 10 nömrəli testə baxaq. Burada deyilir ki, təkliflərdən neçəsi doğrudur? Birinci deyilir ki, bütün cüt ədədlər ikiyə bölünür. Bəli, bu doğrudur. Yəni, bu təklif elə bölünmə əlamətlərindən biridir. Bunu yoxlaya da bilərik ədədlər üzərində. Məsələn, sonu 0, 2, 4, 6 və 8 də biten ədədlər cüt ədədlərdir. Məsələn olsun 16 bölünsün 2 alınır 8. Bu təklif doğrudur. İkinci təklif hansıdır? 10'a bölünən ədədlər 5'e de bölünür. 10'a bölünən ədədlər 5'e de bölünür. Bu təklif de doğrudur. Bu da elə bölünmə əlamətlərindən biridir. Yəni sonu 0 ve 5 ile biten bütün ədədlər 5'e bölünür. Həmçinin sonu 0 ile biten bütün ədədlər ona bölünür. Hər hansı bir ədəd üzerinde nümunə göstərək. Olsun 10'a bölünən 50 olsun. Sonu 0 ile bitir, ona bölünür, alınır bize 5. Onda 50'ni de biz 5'e bölsək, alınır burada 10. Bu təklif de doğru oldu. Üçüncü təklifdə deyilir ki, 9'a bölünən ədədlər 6'ya da bölünür. 9'a bölünən ədədlər 6'ya da bölünür. 6'ya bölünmə əlaməti hansıdır? Həm 2'ye, həm de 3'e bölünən ədədlər 6'ya bölünür. Ama 9'a bölünən bütün ədədlər 2'ye bölünmür. Məsələn, 81 ədədi 9'a da bölünür, 3'e de bölünür. Ama 2'ye bölünmür. Deməli, 6'ya da bölünmür. Bu təklif doğru değildir. Dördüncü təklif hansıdır? Cüt ədədin qruplarının biri 13'dürsə, həmin ədəd 26'ya da bölünür. Demişdik ki, cüt ədəd sonu bu rəqəmlərdən biri ilə bitən ədədlərdir. Və deyir ki, qruplarının biri 13'dür. Qruplardan biri 13, 10. Ən kiçik cüt ədəd hansı olur? Əlbəttə ki, 2 vurulsun 13. Bərabər olur 26. Və 26 da 26'ya bölünür. Məsələn, 4'ə vursaq da, 6'ya vursaq da, 8'ə vursaq da, vuruqlardan biri 13 olur və həmin ədəd 26'ya bölünür. Bu təklif doğrudur. Digər variantlarda da siz özünüz yoxlaya bilərsiniz. 5-ci təklifə baxaq. Bu təklifdə deyilir ki, cüt olmayan ədədlər 3'e bölünür. Cüt ədəd olmayan ədədlər hansılardır? Tək ədədlər. Tək ədədlərdə sonu 1, 3, 1, 3, 5, 7 və 9 rəqəmləri ilə biten ədədlərdir. Məsələn, hər hansı bir tək ədədi götürək. Olsun bu 17.
17 3'ə bölünür mü? Xeyr. Yoxlaya görək. 3'ə bölmə əlaməti hansıdır? Rəqəmləri cəmi 3'ə bölünürsə, demək həmin ədəd 3'ə bölünür. 1 üstəgəl 7 bərabər 8. 8 isə 3'ə bölünmədiyindən bu təklif doğru deyildir. Deməli, 5 təklifdən neçə təklif doğru oldu? 1, 2, 3. Hansı variant doğrudur? D variantı. 11 nömrəli testə baxaq. Bizə verilmişdir. N plus N 105 olarsa, N plus 100 plus N'in qiymətini hesablayın deyil. Toplama əməlinin qruplaşdırma xassəsindən istifadə etməklə hesablamaq lazımdır. Qruplaşdırma xassəsi necə idi? Qruplaşdırma. Üç tane toplama verildikdə A plus B plus C birlikte yazabilirdik. A plus B bu ikisini bir gruplaştırıp C veya hatta A plus C'nin bir gruplaştırıp bilirdik. Ve burada da biz N plus 100 üstelik N'i eyni kaydarını yazabiliriz. N plus 100 üstəgəl N bərabərdir. N və N'i qruplaşdırsaq, N plus N üstəgəl 100 olur. Bu da bərabər olur. N plus N'in qiyməti bizə verilib 105. Üstəgəl 100 toplasaq alınır 205. Doğru variant C variantı olur. Növbəti 12 nömrəli testə baxaq. Burada bizə verilmişdir. 13 vurulsun, 11 çıxılsın, 13, plus 658 bölünsün, 47 ifadəsinin qiymətini hesablayın deyir. Birinci əməllər sırasına uyğun, mötərizənin içərisindəki ifadə hesablanmalıdır. Hesablayaq, 13 vurulsun, 11 çıxılsın, 13. Burada da biz əlbəttə ki, vurma əməlinin paylama xassəsindən istifadə etsək, 13 vurulsun, 11 çıxılsın, 1. Bu da bərabər olur. 13 vurulsun, 10. Alınan 130. İkinci hansıdır? 658 bölünsün, 47. Sütunlu şəkildə bölək. 658 bölünsün, 47. 65-in içərisində 47 bir dəfədir. Bir dəfə yerləşir. Olur burada. 65 çıxılsın 47. 5-dən 7 çıxmaq olmur. 15 çıxılsın 7 olur 8. Burada da qalır 5. 5 çıxılsın 4 olur 18. Bu 8-i də bura düşürsək. Alınan 188. 188-in içərisində 47 neçə dəfə olar? 5 dəfə çox olur. 4 dəfə. 4 vur 7, 28, 8 yazılır 2 yada, 4 vur 4, 16, 2 yada, 18. Və 658 bölünsün 47, alınır 14. Üçüncü isə nə idi? Bu ifadənin qiyməti ilə bu ifadənin qiymətini toplayırıq. Birinci ifadənin qiyməti nə qədər idi? 130. İkinci ifadə nə qədər idi? İfadənin qiyməti nə qədərdir? 14. 130 plus 14 alınar. 144. Hansı variant olur? A variantı. 13. testdə deyilir ki, bir fəhlə saatda 12 detal, o biri fəhlə isə saatda 14 detal hazırlayıblar. Onlar birlikdə 208 detalı neçə saat hazırlayırlar? 12 detalı bir fəhlə, 14 detalı isə digər fəhlə hazırlayır. Birlikdə isə nə qədər hazırlayar? 12 plus 14 alınır 26. 26 detal. Bəs 208 detalı neçə saatdə hazırlayırlar?
10'da 1, 208 bölünsün 26 beraberdir x. Ve buradan da 208'i 26'ya bölsek 208 bölünsün 26 ne kadar olur? 8'e bulsak 8 bölü 6 48, 8 yazılı 4 yata 8 bölü 2 16, 4 yata olur 208. Yani ayrı aralıkta eyni, yani bir saatte 12 ve 14 detay hazırlayan fəhlələr birlikte 208 detalı 8 saate hazırlayarlar. Cevap olur B variantı. 14 nömrəli testin şərtində deyilir ki, 1 kiloqramı 3 manat 60 qəpik olan yağın 2 kiloqram 400 qramın dəyərini hesablayın. İlk öncə biz 3 manat 60 qəpiyi qəpiklərə çevirək. 3 manat 60 qəpik. Bərabər olur nəyə? Bilirik ki, 1 manat 100 qəpikdir. Onda 3 manat nə qədər var? 3 vurulsun 100 qəpik. Yəni 300 qəpik. Onda 300 qəpik minus 60 qəpik. O da bərabər olur 360 qəpik. Yəni 1 kiloqram yağın qiyməti 360 qəpikdir. Daha sonra bizdən tələb olunur ki, 2 kiloqram 400 qramın dəyərini hesablayın. 2 kiloqram 400 qram. Buradan biz rahatlıkla 2 kiloqramın dəyərini hesablaya bilərik. Yəni 1 kiloqram 360 qəpikdirsə, onda 2 kiloqramın dəyəri nə qədər olar? 2 vurulsun 360 qəpik. Və yaxud bu da 360 bölünsün 360 qəpik eyni şeydir. Bəs 400 qramın dəyərini necə hesablayarıq? Biz ilk öncə yoxlamalıyıq. 400 qram 1 kiloqramın neçəyə hissəsidir? 400 qram 1 kiloqramın 1400 hissəsidir. 1400 hissəsidir. Və sadeleştirme yaparsak, yani surət ve məxrəci eyni bir ədədə bölsək, yəni də bərabər kəsir alınar. Hansı ədədə bölə bilərik biz? Surəti də, məxrəci də 200 ədədini bölsək, 400 bölünsün 200 alınır 2, 1000 bölünsün 200 isə nə qədər olur? 1000 kəsindən 200 neçə dəfə olur? Hesablasaq, alınır ki, bizə 5 dəfə. Alınır 5 dəfə. Yəni 400 qram 1 kiloqramın 5-dəki hissəsidir. Əgər 1 kiloqramın qiyməti 360 qəpikdirsə, 5-dəki hissəsinin qiyməti nə qədər olar? Əlbəttə ki, biz 360-ı 5-ə bölüb 2-yə vurmalıyıq. Bu da bərabər olur. 360 bölünsün 5 vurulsun 200. Əməliyyat sırasına uyğun birinci mötərizə içərisindəki ifadə hesablanır. Sonrası digər ifadə. Yəni digər hesab əməli yerinə yetirilir. 360 bölünsün 5 nə qədər olur? Hesablasaq, ora bizdə 72 alınır. 72-ni də 2-yə vursaq, 2 vurulsun 4, 4, 2 vurulsun 7 olur 14. Yəni 144. Buradan da görünür ki, 1 kiloqramın qiyməti 360 qəpikdirsə, onda 400 qramın qiyməti 144 qəpikdir. Bəs 2 kiloqram 400 qramın qiyməti nə qədər olar? 2 vurulsun 360 qəpik. Bilirsiniz, 400 qramın dəyəri 144 qəpik. Bərabər olur. Bunu da vurmanın daha sadə qaydası var. Bilirik ki, əvvəlcə biz 36-ya vurub, daha sonra yanına bir sıfır əlavə edə bilərik. 2 bir olsun 36 nə qədər olur? 2 bir olsun 6, 12, 2 yazırıq 1 yada, 2 bir olsun 3, 6, 1 yada edir 7. Yəni 72. Yanına da bir sıfır əlavə etsək, alınar 720 qəpik minus 144 qəpik. Toplasaq, alaraq ki, biz
864 qəpik. Və bunu da manata çevirsək, 864 ədədini biz mətbu vahidlərinə uyğun yaza bilərik. Yəni daha aydın görmək üçün. 8 vurulsun 100, 1 plus 6 vurulsun 10, 1 plus 4. 8 vurulsun 100 nə deməkdir? Yəni 8 vurulsun 100 qəpik. 100 qəpik nə qədərdir? 1 manat. Yəni 8 vurulsun 1 manat deməkdir. Bu eləyir 8 manat. 6 vurulsun 10 qəpik. Eləyir 60 qəpik. 1 plus 4 qəpik. Eləyir 60 qəpik. 1 plus 4 qəpik. Eləyir 64 qəpik. Yəni 8 manat 64 qəpik. Doğru variant bizdə olur A variantı. Növbəti testə baxaq. 15 nömrəli testdir. Bizə deyilir ki, soldan başlayaraq tək yerdə duran rəqəmləri tək, cüt yerdə duran rəqəmləri cüt və rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədədin rəqəmləri cəmi tapın. Burada yəni əsas nəyə diqqət etməliyik? Birinci, biz rəqəmləri müxtəlif olan 4 rəqəmli bir ədəd tapmalıyıq. Daha sonra həmin ədədin verilən şərtə əsasən rəqəmləri cəmini hesablamalıyıq. Tutaq ki, bizim 4 rəqəmli ədədimiz belə işarə edək. Və şərtin başlanğıcında bizə deyilir ki, soldan başlayaraq tək yerdə duran rəqəmləri tək olmalıdır. Cüt yerdə duran rəqəmləri isə cüt olmalıdır. Bu birinci yerdir. İkinci yer, üçüncü yer, bu da dördüncü yer. 1 ve 3 tek ədədlər olduğundan, deməli birinci ve üçüncü yerdə duran rəqəmlər tek olmalıdır. 2 ve 4 cüt rəqəm olduğundan, ikinci ve dördüncü yerlərdə duran rəqəmlər cüt rəqəmlər olmalıdır. İndi ən böyük 4 rəqəmli ədəd hansı olar? Əlbəttə ki, biz 9 yazsaq, daha sonra rəqəmləri müxtəlif olmalıdır. Daha sonra 8, 7, 6. Buradan da şərtə uyğun yazmışıqsa baxaq. Tək yerlərdə duran rəqəmlər tək rəqəmlərdir. 9 və 7. Cüt yerlərdə duranlar isə cüt rəqəmlərdir. 8 və 6 doğrudur. Və rəqəmləri müxtəlifdir. Və özü də 4 rəqəmlidir. Daha sonra deyir ki, bu 4 rəqəmlinin rəqəmləri cəmini hesablayın. 9 plus 8 plus 7 plus 6 bərabər olur nəyə? Burada sadə hesablama qaydasını biz bilirik artıq. Yerləşmə qaydasından istifadə etsək. 9 plus 6 plus 8 plus 7. 9 plus 6 nə qədər olur? 15. 8 plus 7 nə qədər olur? 15. 15 plus 15 bərabər olur 30. Yəni verilmiş ədədin 4 rəqəmli ədədin rəqəmləri cəmi 30-a bərabərdir. 16 nömrəli testdə bizə 2 bərabərsizlik verilmişdir. Bu bərabərsizlik hansıdır? Yəni x hansı qiymətləri ala bilər? Ən kiçik qiyməti x 2 ala bilər. Yəni 2 və 7 qiymətləri arasında 2 də daxil olmaqla qiymətləri ala bilər. Y isə 5 və 9 ədədləri arasında olan 9 da daxil olmaqla həmin aralıqdakı ədədləri ala bilər. Və deyilir ki, x plus y-in ən böyük natural cəmini hesablayın. Burada x-in ala biləcəyi ən böyük qiymət hansı, ən böyük ədəd hansıdır ya, ən böyük qiymət hansı olar? Məsələn, 7 ala bilməz, çünki 7-dən kiçik bərabər deyildir. 7-dən sadəcə kiçikdir. 7-dən kiçik olan ən böyük ədəd hansıdır? Bu bərabərsizliyi ödəyən ən böyük ədəd hansı olar? Əlbəttə ki, 6 olar. X bərabərdir 6 olur. Buradan da bu
Yani Y'in alabileceği en büyük kıymet hansı olarak Y küçük beraber 9'dan Y'in alabileceği en büyük kıymet elbette ki 9'un özü. 9, 9'dan küçüktür veya da beraberdir. Y de beraber olur 9. Ve X plus Y'in en büyük natural cəmi 6 plus 9 alınır 15. Daha sonra diğer 17 nömrəli testə baxaq. Bunlar açıq tipli testlərdir. Bizə M çoxluğu verilmişdir. Çoxluğun elementləri 20, 25, 20, 25, 30, 35. Daha sonrasıdır 40, 45 ve 50. Ve deyilir ki, bu çoxluğun elementlerinden neçesi 15'e bölünür? 15'e bölünme əlaməti hansıdır? Həm 3'e, həm də 5'e bölünən ədədlər 15'e bölünür. Yoxlayaq, 25'e bölünür, lakin 3'e bölünmür. Onda bu değildir. 25, 5'e bölünür, lakin 3'e bölünmür. 30, 5'e de bölünür, 3'e de bölünür. 35, 5'e bölünür, 3'e bölünmür. 40, 5'e bölünür, 3'e bölünmür. 45, həm 5'e bölünür, həm də 3'e bölünür. Yəni, rəqəmləri cəmi 3'e bölünürsə, deməli, həmin ədəd özü 3'e bölünür. 50, 5'e bölünür, 3'e bölünmür. Neçəsi oldu? 30 ve 45. 30 ve 45. Yani ikisi. 18 nömrəli testdə A ve B'nin qiyməti verilmişdir. Ve daha sonra deyilir ki, A ve B'nin fərqini hesablayın. İlk önce biz elbette ki bir vurup hesaplamayacağız. Daha bir sadə üsulla, yani vurma əməlinin bəzi xassələrindən istifadə etməklə hesablayırıq. Hansı xassədir bu? Yenə dediyimiz kimi 23 vur 46 plus 77 vur 46. Bura hansı xassəni tətbiq edə bilərik? Yadımıza salaq. Hansı xassə olar? Əlbəttə ki, paylanma xassəsi. Paylanma xassəsi 46-nı mötərizə xaricdən çıxarsaq 23 plus 77 yaza bilərik. Buradan da plus 100 vurulsun 54 bərabərdir. Mötərizə içərisindəki ifadələri hesablayaq. 77 plus 23 nə qədər olur? 100. 46 vurulsun 100 plus 100 vurulsun 54. Və yenə də paylanma xassəsini tətbiq etsək, bərabər olar 100 vurulsun 46 plus 54. Buradan da hesablasaq, 46 plus 54 nə qədər edir? 100. 100 vur 100 bərabər olur 10.000'a. B-ni hesablayaq. Buradan da 123 vur 37 çıxılsın 23 vur 37. Buradan da biz paylanma xassəsindən istifadə edərək 37'nin mötərizə xaricdən çıxarsaq 123 çıxılsın 23 üstəgəl 33 vurulsun 100 bərabərdir. 37 vurulsun mötərizə içərisindəki ifadənin qiyməti 123'ten 23'ü çıxsaq alınan 100 plus 33 vurulsun 100. Ve yeniden paylanma xassəsini tətbiq etsək 100 vurulsun 37 plus 33 bərabərdir. 37 plus 33 nə qədər olur? Olur bizdə 70. 100 vurulsun 70. O da beraber olur 7.000'e. A minus B farkı neye beraber olur? 10.000 çıxılsın 7.000. Bunu da
Stonlu şekilde çıksak alınan bizde 3000. On dokuz numaralı testte deyilir ki, uyğunluğu müəyyən edin. Yəni, A'nın verilmiş qiymətlərində bu ədədlərin hansı ədədlərə bölündüyünü biz müəyyən etməliyik. Birinci A bərabərdir 3460 ədədi. Bu ədəd hansı ədədlərə bölünər? Sonun sıfırla bitdiyindən 5'e bölünər, 5'e bölünər, 10'a bölünər ve 2'ye bölünür. Yani bütün cüt ədədlər 2'ye bölünür. Daha sonra bunu yoxlaya da bilərik. Aslında buna ihtiyac yoxdur. Çünkü biz artık bölünme alamətlərini bilirik. İkinci ədədə baxaq. 34.758 ədədi. Bu ədəd nereye bölünür? Sonu cüt ədədə bitdiyindən 2'ye bölünür. Baxaq görə digər ədədlər bölünürmü? 3'e, 9'a və yaxud da. Rəqəmləri cəmi 3'e bölünürsə 3'e bölünür, 9'a bölünürsə 9'a bölünür. Hesablayaq. 3 bilus 4, bilus 7, bilus 5, bilus 8. 3 bilus 4 edir 7, 7 üstəgəl 7 edir 14, 14 üstəgəl 5 edir 19, 19 üstəgəl 8 eləyir 27. Aha. 27 həm 3'e bölünür, həm də 9'a bölünür. 3'e, 9'a bölünür. Ve həm də bu ədəd 2'ye ve 9'a bölündüyündən 18'e de bölünür. 18'e de bölünür. Üçüncü bəndə baxaq. A bərabərdir 23.025. Sonu 5 ilə bitdiyindən təbii ki 5'e bölünər. 2'ye bölünməz. 3'e bölünər mi? Rəqəmləri cəmi bölünərsə, deməli bölünər. 2 bilus 3, bilus 0 yazmaq deyəcəkdir. 2 bilus 5. 2 bilus 3, 5, üstəgəl 2. 7 üstəgəl 5 edir 12. Deməli 3'e de bölünür. Başqa nəyə bölünür? 2'ye bölünməyəcək. Çünki sonu cüt ədədə bitməyib. İndi bu variantlardan hansılar uyğun gəlir? Onları yoxlayaq. Birinci bəndə hansı variant uyğun gəlir? A variantı. Ədəd 10'a bölünür. Bəli. Daha sonra B variantı ədəd həm 2'ye həm də 5'e bölünür. Bəli, bu variant uyğun gəldi. Başqa hansı variant? Başqa variant uyğun gəlmir. İkinciyə baxaq. İkinci bəndə C variantına baxaq. Ədəd 18'e bölünür. Bəli. Başqa hansı variant uyğun gəlir? Ədəd 9'a bölünür. Bəli, bölünür. Hansı variant olur? D variantı. Üçüncü bəndə hansı uyğun gəlir? Ədəd 3'e ve 5'e bölünür. Bəli. Həm 3'e həm də 5'e bölünür. Sonu 5 ilə bitdiyindən 5'e bölünür. Rəqəmləri cəmi 3'e bölündüyündən 3'e bölünür. Y variantı da üçüncü bəndə uyğun gəlir. Nəhayət sonuncu 20 nömrəli testə baxaq. Testin şərtində deyilir ki, A ve B çoxluqları üçün uyğunluğu müəyyən edin. Birinci bənddə baxaq. Burada deyilir ki, A çoxluğu B çoxluğunun A çoxluğudur. A çoxluq nə idi? Əgər A çoxluğunun hər bir elementi B çoxluğunun da elementi olarsa, onda A çoxluğuna B çoxluğunun alt çoxluğu deyilir və bu formada işarə olunur. Sadə bir nümunə göstərək. A çoxluğunun elementləri olsun 1, 2, 3. B çoxluğunun elementləri olsun 1, 2, 3, 4, 5. A ve B'nin birləşməsini tapaq.
birləşməsi. Nə idi AVB-nin birləşməsi? İki çoxluqdan heç olmasa birinin elementlərindən təşkil olunmuş çoxluğa bu çoxluqların birləşməsi deyilir. Və birləşmə zamanı hər bir element yalnız bir dəfə daxil olmalıdır. 1, 2, 3, 4, 5. Kəsişmə nədir? İki çoxluğun kəsişməsi, yəni onların ortaq elementlərindən düzəldilmiş çoxluğa deyilir. Hansılardır ortaq elementlər? 1, 2 və 3. 1, 2 və 3. Onda buradan yaza bilərik ki, A və B-nin birləşməsi bu hansı çoxluqdur? B çoxluq. B-yə bərabərdir. A və B-nin kəsişməsi isə hansı çoxluqdur? A çoxluq. A-yə bərabərdir. Hansı halda? Yalnız A çoxluğu B çoxluğunun A çoxluğu olduğu halda. İkinci varianta baxaq. B çoxluğu A-nın A çoxluğudur. İndi isə biz B çoxluğu elementlərini 1, 2, 1, 2, 3, A çoxluğu elementlərini 1, 2, 3, 4, 5. Yəni, B çoxluğunun hər bir elementi A çoxluğunun da elementidir. Onda A və B-nin birləşməsi eyni qayda ilə bərabər olar. Bu elementlər hansılar olur? 1, 2, 3, 4, 5. A və B-nin kəsişməsi nə olar? Ortaq elementlər yenə də eyni qaydadır. Buradan da biz yaza bilərik ki, A və B-nin birləşməsi bərabərdir A-ya. A və B-nin kəsişməsi bərabərdir B-yə. Hansı halda doğrudur? Yalnız B çoxluğu A çoxluğunun A çoxluğu olduğu halda. Üçüncü varianta baxaq. Burada deyir ki, A və B-nin ortaq elementləri yoxdur. Tutaq ki, A-mız olsun bizim yazaq bunu. A çoxluğun elementləri olsun 1, 2, 3 olsun. B çoxluğun elementləri isə olsun bizə olsun 4, 5 və 6. Görürük ki, ortaq elementlər yoxdur. A və B-nin birləşməsi nə olar? Olar 1, 2, 3, 4, 5, 6. A və B-nin kəsişməsi isə boş çoxluğa bərabərdir. Yəni, ortaq elementi yoxdur. İndi isə hansı variantlar uyğun gəlir, onları yoxlayaq. Birinci varianta, birinci bəndə uyğundur A variantı. A və B-nin birləşməsi bərabərdir B-yə. A variantı. İkinci hansı variantı uyğun gəlir? A və B-nin kəsişməsi bərabərdir A-ya. Y variantı. İkinci bəndə hansı uyğun gəlir? B variantı. A və B-nin birləşməsi bərabərdir A-ya. A və B-nin kəsişməsi bərabərdir B-yə. Bu hansı variantdır? D variantı. Və üçüncü bəndə də C variantı uyğun gəlir. A və B-nin kəsişməsinin ortaq elementləri yoxdur. Yəni, A kəsişir B bərabərdir boş çoxluq. Bu da oldu C variantı. Bugünkü dərsimiz bununla yekunlaşdı. İzlədiyiniz üçün təşəkkürlər.